Hər vaxtınız xeyir. Havalar getdikcə soyuyur, qarşıdan da qış mövsümü yaxınlaşır və təbii ki, bu dövrdə də insanlarımızın, vətəndaşlarımızın təbii qaza olan tələbatı artır. Və məhz bu dövrdə də bizim hər birimizin təhlükəsizlik qaydalarını nə dərəcədə bilib və ya bilməməyimiz üzə çıxır. Çünki məhz təhlükəsizlik qaydalarına riayət etməklə biz həm özümüzü, həm də doğmalarımızı qorumuş oluruq. Siz çıxışa doğrudasınız. Dəm qazı təhlükəsi. İlin əsasən qış fəslində dəm qazından zəhərlənmələr, boğulmalar, ölüm hadisələri gündəmin əsas xəbərlərinə çevrilir. Hər il xeyli sayda insan gözə görünməz kabusun qurbanı olur. Bəs bu qış necə? Əlaqədar qurumlar şəhər təsərrüfatının problemlərini həll etməyə hazırdırmı? Əhalinin əsasən istilik təchizatı üçün hansı işlər görülür? Qaz sobalarının təhlükəli olduğunu, bacaların vaxtı-vaxtında təmizlənməsinin vacibliyini vətəndaşlarımız bilirmi? Bir daha salamlayıram sizi, hörmətli tamaşaçılarımız. Ekranda gördüyünüz telefon nömrələri ilə siz bizimlə bağlantı edə bilərsiniz və sizin suallarınızı bugün studiyamızın qonaqları, mütəxəssislərimiz mütləq cavablandıracaq. Mən isə studiyamızın qonaqlarını sizə təqdim etmək istəyərdim. Eldar Əhmədov, Fövqəldə Hallar Nazirliyinin sənayedə işlərin təhlükəsiz görülməsi və Dağ Mədən Nəzarəti Dövlət Agentliyinin baş məsləhətçisi. Xoş gördük sizi, Eldar Məlim. Teymur Cəfərov, Sokar Azərqaz İstehsalat Birliyinin yeni qazlaşma və inkişaf şöbəsinin rəisi, xoş gördük sizi də. Xəqani Süleymanlı, Azəristilik Təchizat Açıq Səhmdar Cəmiyyətinin texniki istehsalat şöbəsinin rəisi, xoş gördük. Elmar Nurəliyev, təhlükəsizlik qaydaları üzrə mütəxəssis. Elmar müəllim, xoş gəlmisiniz. Və Nüsrət Qasımov, kommunal xidmətlər üzrə mütəxəssis. Sizi də xoş gördük, Nüsrət müəllim. Çox sağ olun. Mövzumuz olduqca aktualdır. Mövsüm yaxınlaşır və biz fikir veririk ki, müşahidələrimiz onu göstərir ki, hörmətli qonaqlarımız hər qış mövsümü yaxınlaşdıqca hər il gündəmdə ən çox qeydə alınan hadisələr məhz dəm qazından zəhərlənmə və ya ölüm hadisələrdir. Və biz bilirik ki, mütəmadi olaraq, Eldar müəllim, hər il bizim həm vətəndaşlarla, həm qurumlarla mütləq şəkildə təbliğat işləri, marifləndirmə işləri aparılır. Amma yenə də biz məhz zəhərlənmə və ölüm hadisələrini qeydə alırıq, o faktlarla rastlaşırıq. Sizcə bu ən çox nədən irəli gəlir? İnsanlarımızın, vətəndaşlarımızın hələ də o təhlükəsizlik qaydalarını bilməmələri və ya bilərək tutalım ki, bunu tutalım ki, biganəliklə yanaşmaları. Buyurun. Çox sağ olun. Əfsuslar olsun ki, doğrudan da bu günlər biz məcburuq ki, məhz dəm qazından zəhərlənmə hadisələrini təkrar-təkrar müzakirə edək. Doğrudur, yanmış qazların tərkibində dəm qazı olarsa, həmin o dəm qazının təsirindən məruz qalan insanlarda müəyyən fəsadların baş verir. Ona görə mən qeyd etmək istərdim ki, dəm qazının əsas yaranma səbəbləri istifadə olunan qaz qurğularının, yəni qaz cihazlarının və onların tədbiq olunduğu yerlərin düzgün tələblərə cavab verməməsi olur. Onun əsas məqsəd o olmalıdır ki, yanmış qazların tərkibində dəm qazı istənilən halda olacaq. Məhz əsas tələb ondan ibarət olmalıdır ki, qaz istifadə edən istehlakçılar qaz yandırdıqları cihazlarda əmələ gələn yanmış qazların tam şəkildə atmosferə xaric etməsini təmin etməlidirlər. Bunun üçün müvafiq qaz cihazlarında, əgər tüstü boruları nəzərdə tutulmuş qaz cihazlarında xüsusi təyin olunmuş həmin boruların bacalarla əlaqələndirilməsi və o bacaların dövrə olaraq təmiz saxlanılması əsas şərtdir. Biz bilirik ki, ildə iki dəfə bacalar təmizlənir, düzdürmü? Əsasən, hansı mövsümlərdə müraciət edilir məsbaxba bu işə? Bacaların təmizlənməsi əsasən şərt kimi ildə iki dəfə məcburi tələb olmaya bilər. Amma əsasən, əgər qaz cihazları, mövsümü işləyən qaz cihazlarısa, mövsümün açılışı öncəsi onların təmizlənməsi mütləq şərtdir. Amma ikinci bir halı nəzərə almaq lazımdır ki, hər bir istihlakçı bir mənalı şəkildə bilməlidir ki, qaz cihazını istifadə etməzdən öncə, əsasən, üstüsü kənarlaşdırılması nəzərdə tutulan qaz cihazlarını, onun üstü bacasının işlək vəziyyətdə olmasını müayinə etsin. Məcbur deyil bacanı təmizləmək. Sadəcə olaraq, qaz cihazının üstü bacası ilə əlaqəsinin təmin olunmadığına əmin olmalıdır. Baxın, bunu kimlər təmin edir? Belə deyib, məhz bax, o kimlərə müraciət etmək lazımdır, hansı quruma müraciət etmək lazımdır ki, məhz üstü bacasının işlək vəziyyətdə olmasını təmin etmək üçün? Üstü bacalarının əgər təmizlənməsinə əlaqədar mütəxəssis axtarılırsa, birbaşa bu günləri
bu sahə üzrə ixtisaslaşmış təşkilatlar çoxluq təşkil edir. Yəni, əgər qaz sahəsində fəaliyyət göstərməyə lisensiyası olan təşkilatların bu bacaları təmizləmək üçün imkanları var. Və həmin o təşkilatlara müraciət. Digər isə yanğından könüllü mühafizə idarəsi kimi fəaliyyət göstərən bir qurum var ki, vətəndaşlar orada əlaqə saxlayıb, onların imkanlarından istifadə edirlər. Amma mən fikrimi tam çatdırmaq istərdim ki, təkcə tüstü bacalarının təmizlənməsinə arxayın olmaq lazım deyil. Çünki bu günləri təmiz olan, yəni tüstü bacası yoxlanılan bir bacadan hər hansı bir küləyin təsirindən həmin o bacada çəkmə qabiliyyəti zəifləyə bilər. Bu sadəcə olaraq həmin o yanmış qazların içəridə qalmasına şərait yaradacaq. Ona görə də hər bir vətəndaş, hər bir istehlakçı qazdan istifadə etməzdən öncə, həmin cihazı işə salmazdan öncə əmin olmalıdır ki, bu günləri onun istifadə edəcəyi bacada sorma qabiliyyəti düzgün deyil. Bu çox sadə yolla həll olunur. Yəni bacanın əgər tüstü bacası hava sorma ventilyasiya kanalına və tüstü bacasına yaxınlaş bir adicə bir nazik kağızı yaxınlaşdırıb onun hansı istiqamətə hərəkət etdiyini dindən əmin olmaq olar ki, işdəki vəziyyətdədir. Elnar müəllim, mən gəlin belə edək. Mən istəyirəm ümumiyyətlə bu təhlükəsizlik qaydalarını biz bir-bir o müəyyən məqamları incəliyək. Biz sizinlə mütləq davam etdirəcəyik bax bu müzakirəni. Nüsrət müəllim, ümumiyyətlə baxın, bacaların təmizlənməsi prosesində kommunal xidmətlər necə fəaliyyət göstərirlər? Özləri misal üçün müraciət edirlərmi? Tutalım ki, vətəndaşlara və ya vətəndaşlar özləri də belə deyək, könüllü olaraq kommunal xidmətlərə müraciət edirlər. Siz prosesi necə tənzimləyirsiniz? Mən biraz geniş danışmaq istəyirəm. Əvvəla deyək ki, dəmqazı nədir? Qaz, təbii qaz yanan zaman 1 kub metr qazın yanması üçün 9.5 kub metr hava lazımdır. Bəli. O hava çatışmayanda karbon 4-9 əvəzinə karbon monoksid ayrılır. Yəni, dəmqazı. Yəni, insanlarımız çox vaxtı, təsəvvürlər də yoxdur ki, ümumiyyətlə, dəm qazı nə deməkdir? Ondan, misal üçün, zəhərləmək necə olur? O, həmən karbon monoksid, o kimyəvi qusurluq. İnsanı müəyyən bir mühitdə yığılırsa dəm qazı, 0.1% yığılsa, 7 dəqiqədən 30 dəqiqə qədər insanın müqaddaratını həll edir. Yəni, artıq təhlükəli olur. Bəli, öldürür adamı. O, əgər yaşlıdırsa, xəstədirsə, müxtəlif ürək çatışmamazlığı varsa, daha tez ölür. Biraz sağlamdırsa, gec ölür. Ona görə nə eləmək lazımdır? Əvvəla, eləmək lazımdır ki, istənilən yerdə abonentin ixtiyarı yoxdur ki, qaz cihazı quraşdırsın. Qaz cihazı Azərqazın mülkiyyətidir. Bəli. Orada təmir işləri aparmaq, harada gəldi quraşdırmaq, yer dəyişmə aparmaq, rekonstruksiya eləmək, yəni boruları da tamamilə abonentlərə qadağandır. Abonentlərin təlimatında yazılıb ki, bu əlamətlər olmasın deyən abonentlər naşı ustaları, sertifikatı, lisensiyası olmayan ustaları, çağırıb təmin işləri. Yəni, onları həmin işə cəlb etməsinlər. Bəli, onları çağırıb işə cəlb etməsinlər. İndi kommunal xidmətləri, mütəxəssisləri varmı misal üçün ki, onlar gəlib tutalım ki, bacaları təmizləsin, yardım etsin vətəndaşlara? Çatacağım o yerə də. Ona görə təlimatlarda nəzərdə tutulub ki, abonentlər də, nəzarətçilər də, yəni istehsalçılar bir yerdə 50-50-yə məsuliyyət daşıyırlar. Bəli. Çünki Azərqazın xəbəri olmamış, küçədən kimin əlində çamadan görürlər, çağırırlar ki, yəməm. Aydındır. Yəni, biz peşəkarlara müraciət etməliyik. Təşəkkür edirəm. Nüsrət müəllim, bizim sürətimiz var. Əməkdaşımız sürət hazırlayıb, qədəm qazı ilə bağlı. Gəlin onu birgə izləyək, sonra yenidən müzakirəmizi davam etdirəcəyik. Hələ ki, payız fəslidir, amma soyuq qış günlərində evimizi təhlükəsiz istiməyin qeydini indidən qalmalıyıq. Qış özü ilə yalnız soyuq gətirmir. Nədənsə bu aylarda dəm qazından boğulma hallarının sayı daha da artır.
Təəssüf ki, qaz sobaları təkcə evləri isitmir, həm də insanların həyatına son qoyur. Dəm qazından zəhərlənmə və ölüm halları barədə rəsmi statistik məlumat olmasa da, səhiyyə müəssisələrinə edilən müraciətlərə əsasən deyə bilərik ki, ötən il 250 nəfər, 2022-ci ilin statistikasına görə isə elə təkcə fevral ayında dəm qazından Abşeronda 10, Göranboyun Qaradağlı kəndində 10 nəfər zəhərlənib. Qusarda isə bir ailənin 5 üzvü bu zəhərlənmə nəticəsində dünyasını dəyişib. Kliniki tibbi mərkəzinin toksikologiya şöbəsinə sentyabr ayı ərzində 21 müraciət olub, 21 qabul. Onlardan 16 nəfər ambulator şəraitdə məsləhət alıb, qalanları isə 5 nəfər onlar qabul olunub, orta ağır dərəcədə kliniki diaqnoz dəm qazı ilə zəhərlənmə. Dəm qazı təhlükəsinin qarşısını almaq üçün bir sıra qaydalara riayət edilməlidir. Qeyri-standart, yəni kustar üsulla hazırlanmış cihazların quraşdırılması və istifadəsi təhlükəlidir. Mənzildə qızdırıcıların hava çəkmə borularının düzgün işləməsinə nəzarət edilməlidir. Abonentlər tərəfindən hər il qış sezonu başlamamışdan öncə üstü bacaları mütləq təmizlənməlidir. Üstü bacaları təmizləndikdən sonra onun sormasının vəziyyəti yoxlanılmalıdır və ondan sonra artıq o qaz cihazının işləməsinə icazə verilir. Qızdırıcı soba ilə mənzilin ölçüsü uyğun gəlməlidir. Misal üçün, mətbəx xəttindən artıq kiçikdirsə və orada zəruri olan ventilyasiya sistemi quraşdırılmayıbsa, böyük ölçüdə qaz plitəsi qoymaq olmaz. İki gözlü qaz plitələri var, üç gözlü qaz plitələri var, dörd gözlü qaz plitələri var. Bunların da normal yanma prosesinin getmək üçün özün minimal ölçüləri var. Minimum 8 kub metr məsafədən 15 kub metr məsafəyə qədər ölçüləri olmalıdır ki, havalanma orada normal geçsin, dəm qazı əmələ gəlməsin. Və həmçinin ventilyasiya kanalı və hava çəkən pəncərələrdə yerlər olmalıdır. Eyni qayda hamam otağına da aiddir. Kiçik hamam otağına böyük ölçülü su qızdırıcının qoyulması təhlükəlidir. Cihazın borusunun çıxış yeri olmalıdır. Zəruri ventilyasiya sistemi yoxdursa, mütləq hamam otağının qapısının aşağı hissəsində hava oynaması üçün dəliklər açılmalı və ya qapalı mühitdə qaz yandırılarkən nəfəsliklər açıq olmalıdır. Otaqlarda quraşdırılmış qızdırıcı sobanın fəaliyyətinə vaxtaşırı fasilə verilməlidir. Bu zaman otaqda havanın dəyişdirilməsi üçün pəncərələr açılmalıdır. Mənzil mütəmadi havalandırıldıqda dəm qazından zəhərlənmə riski azalır. Həmçinin evə soba alarkən onun zəmanət barədə sertifikatı və texniki pasportunun olub-olmamasına diqqət yetirin. Bizim sujetimizdə əslində bir çox təhlükəsizlik qaydalarına toxunuldu, Eldar müəllim. Amma mən sizə mütləq müraciət edəcəm. O qaydalarla bağlı bəzi məqamlar hələ də sual altında qalır. Yəni, bunu vətəndaşlarımızı maarifləndirmək üçün suallar olacaq. Amma öncə, Xəqani müəllim, gəlin bir məqama da toxunaq. Belə deyək, istilik sistemlərinin quraşdırılması bir çox binalarda əslində bu elə özü özlüyündə də vətəndaşlarımızı dəm qazı təhlükəsindən qorumuş olur. Hazırda bununla bağlı proses necə gedir? Ümumiyyətlə, binalar istilik sistemlərinə, qazanxanalarla çalışan istilik sistemlərinə müraciət edən binalarımızın sayı çoxdurmu? Buyurun. Bəli. Hal-hazırda bu il nəzərdə tutulur ki, Azərbaycan Respublikası üzrə 3876 bina üzrə 180 bindən çox mənzil mərkəzi istilik sistemi vasitəsilə qızdırılsın. Azərsil təhsilatının 563 qazanxana və 88 istilik məntəqəsi vasitəsilə. Biz bu yaxınlarda məlumat verəyim ki, 140 bina üzrə monitoring aparmışıq və bu binalarda 80%-dən çox 7700 mənzil üzrə monitoring aparmışıq. 80%-dən çoxu mərkəzi istilik sistemindən istifadə edir. Digər 35-36% kombidən fərdi istilik sistemindən istifadə edir. 28% elektrik enerjisindən və burada 3-14% qaz plitəsindən istilik məqsədindən istifadə edilir. Yəni, bu rəqəm gördüyün kimi azdır, o qədər də çox deyil. Azalıb, bəli. Amma istismar zamanı təhlükəsizlik texnikası qaydalarına əməl olunsa, bədbət hadisələrə yol verilməz. Həm də öz-özlüyündə kombi sistemləri də elə quraşdırılır ki, onlar artıq əsasən eyvanlara yönəlir deyə, həm o da öz-özlüyündə dəm qazından qorumuş olur. Eldar müəllim, baxın, biz burada qaydaları göstərəndə süjetdə bir məqama toxundular ki, qaz cihazı, evdə çalışan qaz cihazı həm standarta uyğun olmalıdır. Yəni, standarta uyğun olmayan istifadə etmək olmaz, həm də ki, saz vəziyyətdə olmalıdır. Uzun müddət yaranan problemlərdən biri də məhz bir sıra fərdi evlərdə məhz
Kustar üsulla hazırlanmış o standarta uygun gelmeyen olmayan cihazlarla bağlıydı ki o da tek dəm qazından zəhərlənmə yox, hətta çox vaxtı partlayış belə deyək, qaz sızmanın və ya partlayışın səbəbi də olurdu. Hazırda bununla vəziyyət necədir? Yəni müşahidələr keçirdiyiniz o belə deyək, yoxlamalar nəyi göstərir? İnsanlarımız artıq daha da maariflənməyə doğru gedirlərmi? Buyurun. Doğrudur. Doğrudan da hər bir sahədə olduğu kimi təhlükəsizlik sahəsində mədəniyyətin formalaşması önəm daşıyır. Bəli. Çox əfsuslar olsun ki, hələ ki tam o səviyyəyə yetişməmişik. Amma aparılan tədqiqatlar, əldə olunan nəticələr ona göstərir ki, müəyyən bu sahədə irəliləşlərimiz var. Çünki gün-gündən hər il istehlakçıların sayı artır. Amma baş verən hadisələrin isə sayı azalmaq üzrədir. Amma onu qeyd etmək lazımdır ki, hər bir vətəndaş, istehlakçı birbaşa öz evinin, əmlakinin sahibidir. Yəni, həmin əmlakin sahibindən çox onun qayğısına qalan heç kəs ola bilməz. Təbii. Bu, sizin də bu verilişiniz, digər qurumlar tərəfindən, Fövqəladə Hallar Nazirliyi tərəfindən də əsas istiqamət ona yönəlib ki, insanlarımızın bu sahədə bilgilərini artırmaq. Müvafiq roliklər, hazırlanıb video roliklər, Fövqəladə Hallar Nazirliyi, sosial çarxlar göstərilir ki, məhz vətəndaşlar bu sahədə bir daha öz bilgilərini artırmış olsunlar. Amma qeyd etmək lazım ki, hələ də xoşagəlməz hadisələr davam edir. Doğrudan da qeyri-standart qaz cihazlarının əsasən bu bölgələrimizdə daha geniş istifadə olunur. Biz də bugünkü verilişdən də istifadə edib həmin o tövsiyələrimizi çatdırmaq istərdik ki, bugünləri standarta cavab verməyin. Yəni, standart bəzən vətəndaşlarımız üçün biraz anlaşılmaz bir termin kimi qəbul olunur. Yəni, qaz cihazı qazın yandırılması üçün istifadə olunan bir qurğudur. Yəni, bu qurğunun quruluşu elə olmalıdır ki, orada qazın yanması qapalı şəkildə geçsin və yanmış qazlar qapalı şəkildə də insanın yaşadığı mühitdən kənarlaşsın atmosferə. Məhz buna xidmət eləməlidir. Ona görə bugünləri doğrudan da bəzi insanlar hələ də köhnə qaz cihazlarından, yəni standarta uyğunmayan qustar üsulla qeyd edildiyi kimi hazırlanan cihazlardan istifadə edirlərsə, bu cihazları yeni, daha müasir cihazlarla əvəz etmək. Standartlara uyğun olan. Xüsusi avtomatikası olan. Baxın, elə avtomatikadan danışdınız. Bəzən elə olurdu ki, biz belə bir hadisələrlə qarşılaşırıq ki, tutalım ki, cihazın içində qazı tənzimləyici bir mexanizm olur, avtomatikası olur. Və insanlarımız, belə deyək də, Teymur müəllim, çox vaxtı qaz daha gür gəlsin, daha yaxşı hissetsin evi deyə, bax, o mexanizmi çıxarırdılar. Və bu özü-özlüyündə də artıq həm bir qanunsuzluqdur, yəni təhlükəsizlik qaydasına riayət etməmək deməkdir. Eyni zamanda da yenə də tək dəm qazına səbəb olan bir amil deyil. Eyni zamanda qaz sızmasına ümumiyyətlə evə və tutalım ki, partlayışa da səbəb olacaq bir səbəbdir. Bununla bağlı biz maariflənməni yetərincə apara bilirikmi vətəndaşlarımızdan? Buyurun, fikrinizi bilərik. Bəli, açıq deyərim ki, maarifləndirmə 6 aydır aparılmış. Çünki dörd gözlü qaz peşinin quraşdırmaq üçün 15 kub metr mənzil sahəsi lazımdır. Yəni, 2 metr, 20 santimetr hündürlüyü olmaqla, yəni uzun quranda 15 kub metr elməlidir. Su qızdıracıları üçün 77 kub metr. Su qızdıracıları quraşdırılan mətbəxin ya nə bilim camaşır xananın 7 kub metr olmaqla qapısı bayra açılmalıdır. Təbii işıq mənbəyi olmalıdır. Pəncərə gözlüyü olmalıdır. Ventilyasiya kanalı olmalıdır və bunlar həmişə saz işləməlidir. Saz işləməli üçün də ventilyasiya kanalı, bir də o tüstü bacası vaxtaşırı təmizlənməlidir. İndi onun təmizlənməli üçün əhali üst tutmağa yer tapmır. Bir nələ, hansısa şirkət var, onun da nə telefonu var, nə ünvanı var, nə adı var, nə familiyası var. Tapılanda da gəlir, deyir ki, 8 manata təmizləyirəm. Yaxşı, əhali onu haradan tapsın? O yerli səviyyətə baxan binalar, onları jək təmizləməlidir. Amma fərdi evlərdə atırlar həmən abonentin boynuna. Bəs abonent o pulu haradan tapsın və o ustanı haradan tapsın. Aydındır, Teymur əlim, sizin fikrinizi bilmək istəyədik. Sözünə əlavə olaraq, bəli, söz mənim də qeyd elədi.
Əlbəttə ki, hər hansı bir qaz cihazında, qaz qurğusunda avtomatika sistemi mövcuddursa, onun oradan çıxarılması yaxud da ki, hər hansı bir formada onun müdaxilə edilməsi əlbəttə ki, bu yol verilməzdir və vətəndaş xüsusi diqqət yetirməlidir ki, insan həyatı ən dəyərli insan həyatıdır. Bəli. Yəni, bu müdaxilə etməklə öz həyatına belə deyək, bir qəsd etmiş olur. Və xüsusilə də qeyd etmək istəyərdim ki, bəzi hallarda vətəndaşlar qustar üsulla hazırlanmış qaz cihazlarından istifadə edir və fikirləşir ki, daha ucuzvari bir cihaz almaqla qazdan daha belə deyə, səmərəli istifadə edəcək. Amma vətəndaşlarımız anlamalıdır ki, birincisi yəni öz həyatına təhlükə yaratmaqla yanaşı. Eyni zamanda qustar qaz cihazlarında qazdan səmərəli istifadədən söhbət gedə bilməz. Yəni, avtomatikası olan, belə deyək də, istehsala şəraitində hazırlanmış qaz cihazında istifadə olunan, daha doğrusu qaz sərfiyyatı ilə qustar formada hazırlanmış qaz cihazında əlbəttə ki, sərfiyyat tamamilə fərqlidir. Fərqlidir, əlbəttə ki, fərqlidir. Yəni, dolayısı yolla, belə deyək də, vətəndaş əksinə daha çox istismar dövünü daha çox xərc çəkir. Aydın, yəni, həm də o mexanizmi də çıxarmaqla vətəndaş, yəni əlbəttə artıq... ki, öz, bu, ümumiyyətlə təhlükəlidir. Əlbəttə bu təhlükəlidir. Bu avtomatika nə üçün nəzərə tutulur? Hər hansı bir, misal üçün, təzyiqi həm tənzimləyir, eyni zamanda hər hansı bir anda ola bilər ki, qaz kəsilə bilər. Yəni, avtomatika onu həmin qaz cihazına, qazın nəqlini dayandırır. Bu çox vacib məqamdır. Yəni, bunu çox zaman bizim vətəndaşlar bilmirlər. Yaxşı ki, siz də bunu qeyd etdiniz. Hörmətli qonaqlar və tamaşaçılar, bizim telefon xəttində tamaşaçımız var. Eşidirik sizi. Aha, telefon bağlantısı alınmadı. Birazdan biz bir daha bağlantını təmin etməyə çalışacaq. Elmar müəllim, baxın, çox maraqlı bir fikir söylədi Eldar müəllim. Dedi ki, ümumiyyətlə belə deyək də, təhlükəsizlik qaydalarına riayət etməyən bir mədəniyyət formasına salmalıyıq və bu bizdə artıq bir vərdiş, bir mədəniyyət formasında olmalıdır. Və biz baxırıq ki, yenə də, yəni biz istəyirik özümüzə sığortalayıq dəm qazı zəhərlənmələrinə və ya qazla bağlı problemlərimizdən, amma yenə də baxırıq ki, bu boyda maariflənmənin fonunda o faktlar qeydə alınır. Necə aparaq işləri vətəndaşlarımıza, nə məsləhət görərdiniz? İlk öncə onu qeyd edeyim ki, ümumiyyətlə, İşlək vəziyyətdə olan qaz təchizatı, qurğusu, avadanlığı hansısa bir evdə, obyektdə varsa, artıq orada təhlükənin olması deməkdir. Bəli. Çünki nəzərə almaq lazımdır, qazın kimyəvi xassəsi yanır, partlayır, düzgün istismar olunmadıqda zəhərlənməyə gətirib çıxardır. Ona görə mütləq qaydada qaz təchizatı ilə bağlı olan təhlükəsizlik qaydalarına ciddi yanaşmaq lazımdır. Mən məsələyə 3 aspektdən yanaşmaq istəyirəm. Birinci növbədə standartlara, norma və standartlara cavab verən qaz sobaları, qurğuları, avadanlıqların olması. İkinci, bu avadanlıq qurğuların təhlükəsiz istismarı. Üçüncü isə evlərdə, obyektlərdə bu təchizat harada quraşdırılıbsa, orada görüləcək olan təhlükəsizlik tədbirlər planı. Yəni, baxın, norma və standartlara cavab verməyən qaz sobası o deməkdir ki, bu avtomatik olaraq yanma prosesi, dəm qazı nə zaman yanır? Yanma prosesi düzgün getmir, nəticədə dəm qazı yaranır. Yəni, natamam yanma nəticəsində. Əlbəttə ki, norma və standartlara cavab verməyən qaz sobasının istifadə olunursa bir obyektdə, bir evdə, əlbəttə ki, dəm qazının yaranma riski, yəni bu yüksəkdir, yəni bu olacaq. İkinci, norma və standartlara cavab verən qaz sobaları olsun. Bunun quraşdırılması zamanı düzgün, belə deyək, təhlükəsizlik qaydalarına riayət olunmazsa, ola bilər norma və standartlara cavab verən hər hansı bir qaz sobası alınır, gətirilir evə, ancaq bunu evdə qeyri-metal borularla, düzgün olmayan otaqda, düzgün olmayan şəraitdə, evin kvadratına uyğun olmayaraq, daha sonra bunun, belə deyək, kənar müdaxilə edərək həmən, belə deyək, qaz sobasına mı, peçinə bunun istiliyinin artırıb azalması və s. bu kimi müdaxilə olarsa, əlbəttə ki, yenə dəm qazının yaranma riski qaçılmazdır. Digər bir məsələ isə evlərdə görüləcək təhlükəsizlik tədbirləridir ki, əgər evdə qaz təchizatı varsa, artıq o evdə problemin olması deməkdir. Yəni, ona görə evdə, belə deyək, bütün qaza aid olan, ümumiyyətlə, həm qaza, həm də digər bu elektrik ola bilər, digər yəni, təhlükəsizlik tədbirləri önə alınmalıdır. Məsələn, qaz təchizatla bağlı bugün müasir dövrdür, belə deyək, datsiklər var. Yəni, bu dəm qazı əleyhinə datsiklər var. Bəli. Yəni, avtomatik olaraq, belə deyək, dəm qazı olan kimi, avtomatik olaraq siqnalizasiya ötürülür, elektromagnet şüalarına, yəni qazın təchizatı dayanır və həmin adama bildiriş gəlir. Yəni, bunun qiymət də baha deyil.
bunun müxtəlif də növləri var. Bundan başqa evdə havalandırmanın olması, evi yəni ən azı gündə 3 dəfə evin havalandırmasına diqqət etmək lazımdır. Hamam otaqlarında ümumiyyətlə indi hamam otağında qaz cihazının olması özü belə təhlükənin olması deməkdir. Yəni indi reklam yəni olmasın, bu müasir istilik avadanlıqları var, qurğuları var, heç hamam otağında qaza ehtiyac yoxdur. Bəli. Hamam otağında nəyə görə qoyulur? İsti olsun deyə, hamam isti olsun deyə. O qurğu var, heç hamam otağında qaz olmadan belə deyək, hamam otağı isinib, isti sudan istifadə olunur. Yəni baxın, bir dənə elə bir statistikada bir dənə elə bir fakt varmı ki, hamam otağında qaz cihazı yoxdur, o hamam otağında kimsə dəm qazdan zəhərlənib? Yoxdur. Çünki qaz yoxdur orada. Təbii. Yəni ona görə, yəni bunlar hamısı kompleks görülən bir tədbirlər plandır ki, artıq belə deyə insanlar özünü bu dəm qazının belə deyə faciəsindən qorumuş. Özləri, öz təhlükəsizlik qaydalarını artıq qurub və buna riayət etməlidirlər. Düzdürmü? Bizim telefon xəttində demək Bakı Şəhər Təcili Yardım Baş direktorun müavini Fərzəliyeva Nuridə xanımdır. Nuridə xanım, eşidir sizi. Salam Nuridə xanım. Nuridə xanım, ümumiyyətlə bax bu son zamanlarda havalar da soyur artıq. Dəm qazından zəhərlənmə ilə bağlı müraciətlər olub mu sizə? Yəni elə xəstələri gətiriblərmi? Ümumiyyətlə təcili yardıma olur, dəm qazı ilə müraciətlər olur. Aha. Amma bu mövsümü xarakter daşıyır. Sizin qeyd etdiyiniz kimi, adətən ilin soyuq aylarında. Bəli. Bu da hamımıza məlumdur ki, bu isidici evlərdə isidici cihazların artıq işə düşdüyü vaxtdan sonra belə hallara biz təsadüf edirik. Yay aylarında demək olar ki, dəm qazı ilə zəhərlənmə müraciətləri çox nadir hallardır. Az olur. Aha, demək ki, daha çox mövsümüdür. Yəni biz bir daha bunun təsdiqini tapdıq. Nuridə xanım, mənə bir məqam maraqlıdır. Baxın, çox vaxt insanlar heç dəm qazından zəhərlənərkən başa düşmürlər. Çünki bu qazın nə iyi var, düzdürmü, nə rəngi var. Amma misal üçün hansı simptomları müşahidə etdikdə başa düşə bilər insan ki, dəm qazından zəhərlənmə gedir? Əsas simptomlarını bizə deyərdiniz. Bəli, elə mən onu qeyd etmək istəyirdim ki, dəm qazı əslində çox təhlükəli, zəhərli bir qazdır. İlk öncə o mərkəzi sinir sistemini zədələyir. Ona görə də sizin qeyd etdiyiniz kimi dəm qazının nə iyisi olur, nə dadı olur, yəni onu hiss etmək çox çətindir. Bəli. Amma bir həkim kimi insanlara tövsiyə edərdik ki, bunun əlamətlərini ilk öncə bilsinlər. Əgər qapalı ev şəraitindədirlərsə, İnsan özündə heç bir səbəbsiz olaraq baş ağrısı, birinci baş gicəllənmə verir, baş gicəllənmə baş ağrısı. Bundan sonra artıq digər əlamətlər, məsələn, ürək bulanma, qaytarma, sinədə ağrı, halsızlıq və bu kimi səbəblər ola bilər. Artıq yəni bunun səbəbini insan bilmirsə, fikirləşir ki, mən dayandığım yerdə, oturduğum yerdə məndə niyə bu əlamətlər olmalıdır? İlk öncə əgər evdə də yəni elə bir cihaz işləyirsə, ilk öncə dəm qazından şübhələnməlidir. Aha, şübhələnmək lazımdır. Və tutalım ki, dəm qazından zəhərlənmə baş verib artıq. Evdəkilər, misal üçün, ailə nümayəndələri necə kömək edə bilərlər? Həkim gələnə qədər, həkimə qədər ilkin yardım nədən ibarət olmalıdır? İstərik qısa və konkret bunları da izah edəsiniz. Onu qeyd edim ki, hətta bizə 103 çağrı mərkəzinə bu dəm qazı ilə zəhərlənməyə şübhə çağırış gələrsən, bizim çağırış qəbul üzrə bacılarımız da bu məsləhətləri verməyə başlayırlar. Təcili yardım briqadası gəlib yetişində ilk öncə həmin otağın havasını dəyişməlidir. Dərhal pəncərələri, qapını açmalıdırlar. Əgər mümkündürsə, həmin insanı açıq havaya çıxartmalıdırlar. Yəni ki, ancaq oksigen, ilk öncə oksigenlə təmin eləməlidirlər, yəni açıq hava şəraitində. Digər hallar, məsələn, alnına, üzünə soyuq dəsmal kompres qoya bilərlər təcili yardım yetişənə kimi. Aha, yəni bu ilkin yardım kimi kömək edə bilər. Ta ki həkimlərimiz çatana qədər. Çox sağ olun, Nuridə xanım, təşəkkür edirəm sizə. Eldar müəllim, baxın məqama. Biz deyirik ki, Elmar müəllim də buna toxundu. Dedi ki, insanlarımızın bəzən o vətəndaş sorumsuzluğu olur. Tutalım ki, hamam otağı. Deyir ki, mütləq nəfəslik olmalıdır, düzdürmü? Və ya tutalım ki, nəfəslik olmalıdır, ventilasiya sistemi çalışmalıdır və qapıda dəlik olmalıdır. Və Nüsrət müəllim də gözəl qeyd etdi ki, çox vaxt təmir edəndə müəyyən, belə deyək, çox köbut da çıxsa özbaşınalıqlara yol veririk. Misal üçün, düşünürük ki, elə ventilasiya sistemi çalışırsa artıq bu yetərlidir. Siz bununla bağlı nə deyərdiniz? Doğrudan da Elmar müəllim də qeyd elədi. Deyilənlərin hamısı bir daha onu təsdiq edir ki, biz hələ o özümüz bu mədəniyyətin formalaşmasında tam iştirakçı olmaq istəmirik. Yəni, doğrudan da bu çatışmazlıqların olmaması üçün insan nə etməlidir? Birincisi, nəzərə almalıdır ki, hər bir vətəndaş hamam otaqlarında qaz cihazı quraşdırılmaq qəti şəkildə olmasın.
Əgər hamam otağında qaz cihazı quraşdırmışsınızsa, demək 99% həyatınızı təhlükə altına atmış olursunuz. Təhlükədədir. Bu bir mənalıdır. Çünki hamam otaqlarının həndəsi ölçü heç vaxt imkan verə bilməz ki, orada yaranmış qazlar əgər təsadüf nəticəsində otağa dolarsa, ondan dəm qazından insan zəhərlənmə bilməsin. Özdə, bu hadisələr, bax, bu cür faktlar əsasən Bakı regionlarda və kəndlərdə daha tez-tez rastlaşılır. Ya nəfəsliyi bağlanır, fərdi evlər, ya nəfəsliyi bağlanır, ya tutalım ki, ora cihaz yerləşdirilir. Buyurun. Qış dövründə isə məhz istiliyin çölə çıxmaması üçün, daha kipliyi təmin etmək üçün plastik qapı pəncərlər tətbiq olunmaqla biz həmin hamam otağının hava dəyişməsini də minimum indiririk. Demək olar ki, havanın orada axını yaranmır. Yəni, hava axını vacibdir. Biz bunu yadımızda saxlamalı ki, burada mütləq hava axını baş verir, sirkulasiya baş verməlidir. Bəli. Qaz cihazı istifadə olunan istənilən tikilidə, istənilən otaqda, yerləşkədə, Təyinatdan nasıl olmayaraq, mütləq şəkildə hava axını olmalıdır. Bu nə üçün? Xaricdən, atmosferdən təmiz hava içəri daxil olmalıdır və ventilasiya kanallarından xaric olmalıdır ki, yararsız qazlar çölə xaric olsun. Bu nə üçün? Birinci, həmin qaz cihazının yanması üçün tələb olunan, müsrət məlumdə qeyd elədi, havanın təmin olunması, yəni yanma prosesinin düzgün getməsi. İkinci də istər-istəməz qaz plitəsi istifadə olunan otaqda yanmış qazlar həmin otağa xaric olur. Bir mənalı şəkildə bunu hamı bilir. Həmin o yanmış qazların, əgər otağın hündürlüyü imkan verməlidir ki, yanmış qazların yuxarı toplanması, insanlara birbaşa sağlamlığına təzir etməsin və yuxarı toplanmış qazların da ventilasiya kanalından xaric olunması təmin olunmalıdır. Hamam otaqlarına isə bu günlər elə bir şəraitdir ki, doğrudan da biz 100%-li mövcud olmuş əvvəlki qaydalarla tətbiq olmuş hamam otaqlarında hələ də su qızdırıcı cihazların istifadəsinin şahidiyik. Bu, yəqin ki, hələ müəyyən qədərə davam edəcək. Amma ilkin elə şərtlər var ki, hər bir vətəndaş öz sağlamlığını nəzərə almaqla müəyyən şərtlər var ki, onlara heç olmasa minimum şəkildə əməl etmək lazımdır. Qeyd olunduğu kimi, qiyməti də elə bax olmayan dəm qazını aşkar eləyən detektorun quraşdırılması. İkinci halda, qapı və pəncərlərdə kipliyi minimuma indirmək lazımdır. Onların aralı qalmasını və yaxud da əgər hamam otağında bir vətəndaş istifadə edirsə həmin otaqdan, orada mütləq şəkildə qapının müəyyən mənada heç olmasa yararam açıq qalmasını təmin etmək. Çünki bu məcburi şəraitdə özünü təhlükəyə atmış halda o hamam otağından istifadə edirsə, əlavə təhlükəsiz tədbirlərinin görməsi məcburidir. Qeyd olundu, hətta standartlara cavab verən su qızdırıcı cihazı, o ölçüləri və ora hava axını təmin olunmadığı halda həmin otaqda qazın yanması prosesində zəhərlənmə ehtimalı mümkündür. Aydın, bu yol verilən. Aydın, Demir müəllim, baxın, çox bir maraqlı məqam da var. Məsəl üçün, köhnə binalarda və ya tutalım ki, fərdi evlərdə bəzən rastlaşırıq ki, qazın turbaları mənzilin içərisi ilə keçir. Bunun özünün də özlüyündə bir təhlükəsi varmı? Ola bilər həm qaz sızması, həm dəm qazı ilə və s. Buyurun. Əlbəttə ki, o qeyd etdiyiniz təhlükə mənbələri ilə yanaşı, yəni dəm qazı ilə yanaşı, eyni zamanda qaz sızmalarında baş verməsini nəzərə almaq lazımdır. Bəzi hallarda qaz sızmalarından baş verən belə də təhlükəli vəziyyətlər məhz nə ilə bağlıdır? Çox hallarda, əksər hallarda vətəndaşlar öz başına ya qaz cihazının yerini dəyişirlər, ya öz başına, yəni aparılmış qazlaşmadan sonra qaz xətlərinin yerini dəyişirlər. Bir çox hallarda qaz xətləri siz qeyd etdiyiniz kimi, yəni normadan kənar, qanundan kənar, qaydalardan kənar yaşayış olan mənzillərin daxilindən aparılır və həmən o yaşayış olan otaqda hətta yivli birləşmələr də mövcud olur ki, bu da əlbəttə ki, bir təhlükə mənbəyidir. Bəzi hallarda vətəndaşlar qaz cihazlarını şlanqlarla qoşurlar. Aha, bax, bu ən təhlükəli məqamlardan biri. O da böyük bir təhlükə, əlbəttə ki, elə bir çox hadisələr məhz bundan baş verir ki, bu qeyri-standart birləşmələr baş verir. Həm şlanqla, həm digər keramik borularla. Bu da ki, əlbəttə ki, qadağandır və buradan bu fürsətdən istifadə edərək vətəndaşlarımızdan xahiş olunur ki, Yəni, yalnız standart birləşmələrdən istifadə olunsun, yəni layihədən kənar hər hansı bir iş görülməsin. Əgər zəruriyyət yaranarsa, hər hansı bir cihazın yerini dəyişmək, yəni qaz xəttinin yerini dəyişməsi, bunun üçün ya
Peşəkarlara müraciət etmək lazımdır. Peşəkarlara yaxud da ki, ən azı yerli qaz xidmətlərinə müraciət etsinlər. Qaynar xəttiniz var mı ki, misal üçün, ora müraciət etsinlər? Bəli, bizim deməli çağrı mərkəzimiz var. 104 nömrəli, 185 nömrəli. 104, 185. Eyni zamanda bizdə yəni, daimi biz Facebook, yəni sosial şəbəkələrdə də aktiviyik, yəni Facebook ünvanımızdan da daim müraciət edilir. Əslində, sosial şəbəkələrdə də bax, marifləndirmə işlərinin aparılması çox gözəl olardı. Çünki bugün vətəndaşlarımızın demək olar ki, yarısından çox elə sosial şəbəkələrdən istifadə edir. Buyurun, Elmar müəllim. Yəni, bu dəm qazınla bağlı mübarizə, yəni tək bütün dünyada bununla bağlı bir belə deyə, tədbirlər planı var. Ancaq onu qeyd edeyim ki, yəni bu tək dəm qazınla bağlı dəm qazına görə aparılmır. Bu, ümumi təhlükəsizlik konsepsiyasında istər mövsümü olsun, istər hər yerin yerləşdiyi coğrafi mövqeyinə görə yarana biləcək təhlükələrə görə. Məsələn, payız, qış aylarında hansı təhlükə insanların istiliyə tələbatı artır, yəni bu, belə deyək, qaz cihazlarına olan tələbat artır, yay aylarında açıq sahələrdə baş verən yanğınlar, belə deyək, sonra çimərlik təhlükəsizliyi, payız aylarında artıq havaların yağışlı, küləkli, yəni bununla bağlı mübarizə. Yəni bu, ümumi konsepsiyada təbii ki, dəm qazı da bunların içində. İçindədir, bəli. İçində olmaqla bununla bağlı mübarizə aparılır. Baxın, yanaşmada, yəni hətta Avropa demək olar çox ölkələrində, ümumi dünyada qaz cihazlarından düzgün istifadə olunmadıqda, istər evlər olsun, istər obyektlər olsun, o obyektlərin, evlərin sığortalanması belə həyata keçirilmir. Alqı-satqısı belə həyata keçirilə bilməz. Daha sonra insanların bu təhlükələri minimuma endirmək üçün alternativlər, yəni ümumi burada həm vətəndaşların üzərinə müəyyən məsuliyyət düşür, həm adiyyəti üzrə belə deyək, qurumların məsuliyyət və belə deyək, vəzifə öhdəlikləri var. Həm də yəni buna ümumi bir yanaşmada konsepsiya uyğun olaraq bu məsələlər belə deyək, həllinə tapır ki, yəni insanlar maksimum bundan az zərər çəksinlər. Baxın, bu günləri daha çox belə deyək, istilik Azər indi istilik təchizat, yəni bu qış aylarında insanların istiliyə olan tələbatının ödənməsi olarsa, daha çox insanlar o belə deyək, xidmətdən yararlanarsa, əlbəttə ki, qaz cihazına olan tələbat da azalar. Baxın, ona görə bu, siz abonentlərlə çalışırsınız, düzdürmü? Məsəl üçün, ən çox vətəndaşlar hansı problemlə şikayət edirlər? Məhz bax, bu qazla bağlı, təhlükəsizlik sistemi ilə bağlı, tutalım ki, nəyə gücləri çatmır və ya nəyə həyata keçirdə bilmirlər? Əsasən, hansı problemlərlə rastlaşırlar? Yəni, biz abonentlərlə işləmək, yəni abonentlərlə işləmirik, amma yəni ümumi, yəni problemlər təbii ki, indi onu aidiyyatı qurumlar, yəni hansı problemlər daxil olursa onlara, daha onlar daha ətraflı, yəni deyə bilərlər. Ancaq mən bir məsələni qeyd edeyim. Ümumiyyətlə, dəm qazından qorunmaq üçün insanların bilməli olduğu əsas məsələlərdən biri, dəm qazı iyisiz, dadsız, rəngsizdir, havadan yüngüldür. Yəni, mən dəm qazı hiss eləsəm, onu söndürərəm, yəni qapları açaram, havanı dəyişərəm, yəni qorunaram. Yəni, bu cür yox. Yəni, harada insanı yaxalayacağı yəni, bilinmir. Ona görə işlərini o cür təşkil etməlidirlər ki, evdə qaz təchizatı varsa, əgər standartlara cavab verməyən qaz sobasından istifadə edirsə, artıq o evdə təhlükənin olması deməkdir. Yəni, vaxtında onun aradan qaldırılması, belə deyək, standartlara cavab verən qaz sobasına istifadə olunması, evin belə deyək, nəfəsliyinin, havalandırmasını təmin etməsini, yəni qaz cihazına nəzarətsiz qoymamasını təmin etməlidir ki, ən azı bundan yayınmaq olsun. Statistikada onu göstərir ki, baş verən bu cür belə deyək, dəm qazına zəhərlənmə halların daha çoxu hamı otaqlarında baş verir, bir də yataq otaqlarında. Harada ki, o qaz təchizatı var. Qaz cihazı haradakı fəaliyyət göstərir. Çox sağ olun. Xəqan müəllim, baxın, biz bayaq dedik ki, bu qazanxanalarla çalışan istilik sistemləri bizi haradasa yəni, sığortalamış olur dəm qazına. Ümumiyyətlə, qış mövsümünə keçid nə vaxtı və artıq istilik sistemi ilə təmin edilməsi nə vaxta təsadüf edəcək? Bununla bağlı. Mövcud qanunvericiliyə əsasən Bakı şəhərində və digər rayonlarda noyabr ayının 15-də başlayır, aprel ayının 15-də bitir. Dağ rayonlarında isə, yəni nisbətən daha soyuq rayonlarda noyabr ayının 1-də başlayır, aprel ayının 30-da bitir. Çox gözəl. Eldar müəllim, baxın, biz bayaq elə o müəyyən məqamlara toxunduq. Bunlardan biri də, misal üçün, qeydə alınan bəzi faktlar var. Misal üçün, bəzi regionlarda qaz cihazı qonaq otağında fəaliyyət göstərir və biz belə deyirik ki, bunun bacası olmalıdır ki, baca da çölə çıxır ki, bu tam qazın tam yanması baş verir. Amma çox vaxt belə bir hadisə ilə də rastlaşırdı ki, tutam ki, bir vannanın içinə su doldururlar və onun o turbasına ya şnurunu həmin o vannanın içərisinə salırlar. Yəni, bu yenə də davam edirmi?
Rastlaşırsınız mı bu hadisələrlə? Deyərdim ki, artıq yox. Mən bu halda qeyd elədim. Artıq müəyyən bir inkişaf var. Müəyyən artıq təhlükənin nə olduğunu insanlarımız bu aparılan maarifləndirmənin nəticəsində müəyyən bir irəliləyişlər əldə olunmuşdur. Doğrudan da bu günlər həmin faktlara demək olar ki, rast gəlinmir. Rast gəlinmir. Hansı ki, o İran peşləri deyilirlər, alırdılar onların, tüstü bacalarını da evdə vedrənin içərisində, suyun içərisində salırdılar. Müəyyən bir təbliğat aparan insanlar nəsə bu suyun içərisində o reaksiya gedir, qaz, zəhərləyici qazlar öz keyfiyyətini itirir. Belə bir yanaşma ilə bunları həyata keçirir. Və çox xoş oldu ki, bu hallar təkrarlanmır. Amma regionlarda hələ də hamam otaqlarında, ayrıca tikili hamamlarda qaz cihazlarının istifadəsinə üstünlük verilir. Üstünlük. Bu da çox əfsuslar olsun ki, ağır hadisələrin baş verilməsinə səbəb. Mən bir şeyə öz münasibətimi bildirmək istərdim ki, İmam Əlim də qeyd elədi, təhlükəsizliyin təmin olunması, bütün sahələr üzrə təhlükəsizliyin təmin olunmasına dövlət tərəfindən olan münasibət və dövlət tərəfindən aparılan işlər. Bu konsepsiyada bu ölkədə qüvvədə olan qanunverici haqları var. Burada əsasən texniki təhlükəsizliyin qanunu var. Bu qanunla tənzimləri, təhlükəsizlik tələbləri. O qanunda da çox açıq, aydın şəkildə hər bir qurumun, hər bir vətəndaşın, hər bir istehlakçının üzərinə düşən vəzifələr öz əksini tapmışdır. Bu baxımdan amma bizim dövlətimiz həmişə vətəndaşının yanında olub. Baxmayaraq ki, bugünləri qanunvericiliklə vətəndaş, istehlakçı üzərinə düşən öhdəçiliklər var. Amma bu öhdəçilikləri hələ də yerinə yetirə bilmədiyi üçün məhz bunları nəzərə alaraq, fevral ayında, 2022-ci ilin fevral ayında qaz təhsilatı haqqında Azərbaycan Respublikası qanununa dəyişiklik edilərək əlavə tədbirlər həyata keçirilmişdi. Məhz bu tədbirlərin həmin o qanuna dəyişdikdən sonra Azərbaycan Prezidenti fərmanı ilə fərmanı qüvvəyə minmişdir. Məhz qaz sahəsində təhlükəsizliyin, məhz istehlakçıların qazdan istifadəsi zaman təhlükəsizliyin təmin olması üçün əlavə tədbirlər həyata keçirilmiş. Bu tədbirlərdən ən öncəsi məhz bu günləri bizim istehlakçıların bu günləri məlumatsız olub, yol verdikləri səhvləri vaxtında onlara yardımcı olub, onların qarşısını almaq üçün, onların yanında olmaq üçün məhz qaz paylayıcı tərəfindən həmin istehlakçıların qurğu və avadanlıqlarına dövri ildə bir dəfədən az olmayaraq dövri müayinələrin keçirilməsi, onların istifadə etdikləri qaz qurğularının, qaz kəmərlərinin texniki vəziyyətinin araşdırılması, onlar tərəfindən yol verilən o təhlükəsiz istismar qaydalarının pozulması halının aradan qaldırılması üçün həmin o tədbir həyata keçiriləcəkdir. Həmin o tədbirin, həmin o dəyişikliklə əlaqədar olaraq, müvafiq olaraq bu günləri bu fəaliyyəti həyata keçirmək üçün tələb olunan qanunvericilik bazası yaran 8 qaydalar hazırlanmışdır və bu yaxınlarda onlar tətbiq olunacaq və mən əminəm ki, dövlətimizin köməkliyi ilə vətəndaşlarımız qazdan təhlükəsiz, daha təhlükəsiz istifadəyə təmin olmuş olacaqlar. Biz də elə buna ümid edirik. Nüsrət müəllim, baxın, siz bayaq çox maraqlı məqamlara toxundunuz. Dediniz ki, misal üçün, bacaların təmizlənməsi ilə bağlı və ya tutalım ki, cihazların yer dəyişməsi ilə bağlı və ya bu tipli digər belə deyək, tədbirlərdə çox vaxt qeyri-peşəkarlara müraciət edir vətəndaşlarımız. Yaxşı, indi bir məqam da var. Misal üçün, kommunal xidmət kimi hər hansı bir mənzildə təmir gedirsə, düzdür mü? Tutalım ki, orada özbaşına işlərin görülməsi, belə deyək, qaz cihazının yerinin dəyişdirilməsi, eyni zamanda hamam otağında, misal üçün, nəfəsliyin ləğv edilməsi və ya qapısında deliklərin ləğv edilməsi, kommunal xidmət buna hər hansı bir özünün bir, belə deyək, qarışa bilərmi? Bununla bağlı, misal üçün, vətəndaşın mənzilinə gələr ki, bax, bunlara nəzarət edə bilərmi? Mən xoşdurum faktlardan danışım, bir də rəqəmlərlə. Hal-hazırda əgər 100 min, 50 min artıq əsgər ola bilər, əhalinin istismarında 800 minə qədər qustar cihazlar var. Yəni, qaynaqçılar tərəfindən su boruları düzəldilmiş su qızdırıcılar, bir də ki, dəmir peşlər, odun üçün nəzərdə tutulan. Bəli. Onların, deməli, ötürücüsünün standart razmeri olur. Məsələn, İran peşlərini görürsünüz, onların ötürücüsü 15 mm-dən çoxdur.
Yaxud derece Leningrad kolonkalar var, su kızdırıcılar var, onlar 15 metre. Ama sıvar ışıkla bilmir. 500 litre bir tane çene düzeldir. O 33'ün koyur 50 milimetre. Ölçüleri yani düzgün təyin etmir. Bəli. 15 santimetre ara, mesela 5 santimetre ara. O zaman da o içeride cihazın, tüsü, dəm qazı. Yarısı gedir bayra, yarısı dolu otağa. Nüsrət Bəli, biz bunu anladıq. Ama indi bizə o maraqlıdır ki, kommunal xidmətlərin nümayəndələri məhz bu işlərin düzgün və qaydaya uyğun olaraq həyata keçirilməsinə kömək edirmi? Darma, ondan deyəcəm. Bəli. İndi o təbii qaz yüksək təhlükə mənbəyidir, həyat əhəmiyyətli obyektdir, strateji obyektdir. İndi bu qışın günündə əhalini pis vəziyyətdə qoyaq ki, sən həmamxanadan çıxart cihazını tulla. Bu mümkün deyil. 70 ildir həmamxanalarda qaz cihazından istifadə edirlər. Burada lazımdır ki, bizim özümüzün də köməkliyimiz olsun. Yəni, başa salmaq lazımdır. Maarifləndirmə işləri aparmaq lazımdır ki, hazır müasir cihazlar var, detektor deyilən. Hamamxanada qaz yanan otaqlarda detektor quraşdırılır. Elə də baha deyil, 3 maaş 30 maaş. Yəni qiyməti baha deyil, hər bir belə maddi duruma uyğundur, hər ailə uyğun maddi duruma. 30 maaşdan baha deyil ki, ucuz deyil ki. Onu alıb quraşdırırlar. Dəm qazı, yaxud da başqa lap benzin buxarı olsun, spirt buxarı olsun, yanıcı maddə onun ekranına dəyən kimi siqnal çalır, səs siqnalı. Sonra da çöldəki klapana elektromaqin dalqalar göndərir, klapat qazını yerin bağlıdır. Aydındır, Nüsrət Bəy. Bəli, reallıqdan danışmaq lazımdır. İndi hamımız deyəcək ki, kolonkan çıxartırlar, olmazsaq bu. Aydındır. Amma müasir hansı ki, 800 min əhalinin istifadəsində qustuların əldi qarma sobalar var. Onların yanacaq çənizadları, ocaq qurğuları, difüzyon xarakteri. Yəni, qaz hava qarşı injeksiya yoxdur. Ona görə də atmosferə küllü miqdarda dəm qazı buraxır. Aydındır. Teymur müəllim, baxın, bəzən olur ki, vətəndaşlarımız, misal üçün, özləri də bir çaşqınlıq yaradırlar və ajataş yaradırlar öz aralarında ki, tutalım ki, qış mövsümü gələndə qazla bağlı olan problemlərdən biri də odur ki, misal üçün, biz ona görə zəhərlənmə baş verir ki, tutalım ki, qaz təmiz olmur. Bax, buna istəyərdik bir aydınlıq gətirək ki, nə dərəcədə bu həqiqətə uyğundur, yoxsa yenə də əslində kökündə qaydalara riayət etməmək durur. Yəni, bu sadəcə bir bəhanədir. Buyurun. Əlbəttə ki, bu qeyd etdiyiniz problemin kökündə qazdan düzgün istifadə etməmək məsələsidir. Azərbaycan Respublikasında istehlakçılara verilən təbii qazın, təbii qaz mövcud standartlara uyğundur, yəni emal olunmuş təbii qazdır, yəni mövsümdən asılı olmayaraq. Bəli. Və sizin bu birinci sualınızla bağlı, öncəki sualınızla bağlı da bir məlumat vermək istəyirdim, bu kommunal xidmətlərlə bağlı. Eldar müəllim də onu qeyd elədi ki, qanunvericidə müəyyən dəyişiklik olmuşdu. Bəli. Və artıq mənzil daxili qaz cihazlarına, avadanlıqlarına, xətlərə texniki, əvvəllər keçmişdə texniki baxış idi, indi o məfhum dəyişib, texniki müayinə işlərini artıq Azərqaz İstehsalat Birliyinə həvalə olunubdu. İndi bu işçi heyətin formalaşdırılması prosesi gedir və artıq ildə planlı surətdə bir dəfə qaz paylayıcı, yəni Azərqaz İstehsalat Birliyi tərəfindən hər bir mənzildə texniki müayinə işləri həyata keçiriləcək və aşkar olunmuş qüsurlar siyah şəklində, aq şəklində vətəndaşa təqdim olunacaq və vətəndaşı müəyyən qədər vaxt, zaman veriləcək ki, hər hansı bir bu sahədə lisensiyası olan, icazəsi olan hansı bir qurum tərəfindən, ya bir podratçı tərəfindən o qeyd olunan, aşkar olunmuş qüsurlar aradan qaldırılsın. Artıq bu yolla müəyyən qədər bu qeyd etdiyimiz qüsurlar, çatışılmazlıqlar əhəmiyyətli dərəcədə qarşısı alınmış olacaq. Çox gözəl. Bizim telefon xəttində tamaşaçımız var. Buyurun, eşidirik sizi. Alo? Alo? Bəli. Salam, eşidirik sizi. Sualınız var deyəsən mütəxəssislərimizə. Amma ön gözünüzü, özünüzü təqdim edərdiniz. Vəlimətov Rahid. Aha, çox gözəl. Aha, çox gözəl. Sualınızı verə bilərsiniz. Sualım budur ki, mənim həyətimdə qaz susayğac. Onu küçəyə çıxartmaq istəyirəm. Neçə illərdir müraciət edirəm, çıxartmırlar. Aha, sual qaz sayğacı ilə bağlıdır, düzdürmü? Sayğac çölə çıxarılsın. Başqa bir sualınız var mı?
xeyir, yoxdur. Hı-hı. Təşəkkür edirəm. Sualı kim cavab verəcəksiniz? Yəqin ki, Temur Əli, buyurun. Azər qaza aiddir. Mən güman edirəm ki, yəni aidiyyəyin ki, elə olacaq ki, qaz xətti, yəni ki, vətəndaşın mənzil, fərdi yaşayış evinin, fərdi həyətin içindən keçir. O qaz xəttin çıxarılması birinci təmin olunmalıdır. Ondan sonra da qaz sayğacı çölə çıxarılmalıdır. Hı-hı. İndi biz vətəndaşın qeydiyyat nömrəsini götürüb, əlaqə saxlayıb, müvafiq köməklik göstərəcəyik. Amma vətəndaş özü də bir daha gəlin xatırladaq. Misal üçün sizin çağrı mərkəzinə müraciət edə bilər və yəqin ki, bu zaman mütəxəssis dairələr qeyd etdiyimiz 104 yaxud da ki 185 nömrəli 104 və 185 185 nömrəsinə siz müraciət edərək çağrı mərkəzidir və sizə lazımlı mütəxəssislər göndəriləcək və müəyyən o lazımlı müayinələr keçiriləcək, dəstək olacaq. Çox sağ olun. Elər müəllim, ümumiyyətlə necə düşünürsünüz? Baxın, Xəqani müəllim də buradadır, Teymur müəllim də buradadır. Ümumiyyətlə, baxın, əhalinin maarifləndirilməsi və belə deyək, təhlükəli vəziyyətlə artıq daha nadir hallarda ən azından rastlaşmaq üçün kompleks qurumlar arasında kompleks işlərə ehtiyac varmı? Bunun gücləndirilməsinə ehtiyac varmı? Yoxsa ümumiyyətlə artıq bu istiqamətdə müəyyən tənzimləmələr gedir? Bu istiqamətdə müəyyən tənzimlər artıq gedir. Və gedir və yenə də davam edəcək. Yəni bu yaxın dövrlərdə yəqin hamı bildi ki, Nazirlər Kabinetinin 214 nömrəli sərəncamı ilə qazdan istifadənin istehlakçılarda o əsasən yaşayış deyil də qeyri-yaşayış istehlakçılarında reydlər keçirildi kompleks şəkildə müxtəlif qurumların nümayəndələri də iştirakla. Bunda məqsəd o idi ki, ümumi təhlükəsizliyin təmin olunması üçün tədbirlərin həyata keçirilməsi. Birbaşa işə qazdan istifadə ilə əlaqədar isə doğrudan da qəbul olunan bu yeni dəyişikliklər birbaşa öz töhfəsini verəcək. Burada da kompleks yanaşmalar nəzərdə tutulub. Məhz qaz paylayıcı tərəfindən əlavə qurumların məhz daha vətəndaş istehlakçı əziyyət çəkməyəcək ki, görürsən bu kimin xidmətindən istifadə etsən. Xüsusi ixtisaslaşmış padratçılar, onların ixtisaslaşmış padratçının kim olması artıq müəyyən ediləcək. Açıq internet saytlarında bu məlumat yerləşdiriləcək. Hər bir vətəndaş oradan bu məlumatı əldə edə biləcək və sadəcə olaraq bir dənə önəmli o qalır ki, vətəndaşlarımız da buna öz isti münasibət göstərsinlər. Öz həyatlarını təhlükədən qorumaq üçün müəyyən bir reaksiyalar göstərsinlər. İndi qeyd etdik ki, müayinələr keçiriləcək ildə bir dəfə. Əgər vətəndaş bu müayinənin keçirilməsinə şərait yaratmayacaqsa, bu da doğrudan gələcək müəyyən öz fəsadlarını verəcək. Bəli. Ona görə hamı aktiv iştirak eləməlidir. Könüllü şəkildə, vətəndaş sorumluluğunu hiss edərək, məsuliyyətlə, yəni o yanaşmalarını yəqin ki, göstərməlidirlər, təqdim etməlidirlər. Bir daha bir əlavəniz var mı buna? Bəli, əgər biz təhlükəsiz qaydalarına laqeyd münasibət göstərsək, öz həyatımızı təhlükəyə atmış olacaq. Bunu bir mənalı aldıq, qəbul etmək lazımdır. Buna görə bu yaxınlarda Nüsrət müəllim də qeyd elədi, müəyyən qaz cihazlarının qeyri standart hazırlanması, tədbiq. Axı, istifadəçi kimdir? Yenə istehlakçıdır da. Bəli. Çox şey istehsal eləmək olar bu günləri. Biz müxtəlif markalı televizorların satışını görürük. Düzdür, müxtəlif maşınların satışını görürük. Amma istifadəçi seçim eləyəndə müəyyən üstünlükləri nəzərə alır. Amma bu... Aydın, Elər müəllim, biz davam elətdirəcəyik öz müzakirəmizi, hörmətli tamaşaçılar. Siz xəbərlərin rus dilində buraxılışını izləyəcəksiniz, sonra yenidən studiyamıza qayıdacaq və müzakirəmizi davam etdirəcəyik. Bizimlə qalın. Təşəkkür edirik, hörmətli tamaşaçılar. Siz xəbərlərin rus dilində buraxılışını dinlədiniz. Biz isə yenidən mövzumuzun müzakirəsini davam etdirəcəyik. Xəqani müəllim, baxın, bəs ümumiyyətlə belə deyək, istilik sistemləri ilə bağlıdır. Müəyyən maarifləndirmə işləri aparılırmı? Tutam ki, binalarda o çalışan işçilərlə və ya vətəndaşlarla. Bununla da bağlı istəyərdik biz, bir sizin fikrinizi bilək. Əlbəttə, maarifləndirmə işləri aparılır. Bizim həm 956 qaynar xəttimiz, həm sosial şəbəkələrdən, Instagram, YouTube və Facebook şəbəkəsindən sakinlər müraciət edə bilər və biz müvafiq maarifləndirmə işləri aparırıq. Vaxtaşırı ictimaiyə məlumatlar verilir. Həm istilik sistemlərinin istifadə haqqında müəyyən təlimatların verilməsi, təlimatlara əməl olunması haqqında maarifləndirmə işləri aparırıq. Həmçində müraciət edən sakinlərə biz texniki kömək, texniki dəstək göstəririk. Göstəririk. Aha, bəli. Çox gözəl. Hörmətli tamaşaçılar, bizim vətəndaşlarla sorğumuz keçirilib əməkdaşımız tərəfindən. Gəlin bir vətəndaşlarımızı da dinləyək. Görək vətəndaşlarımız nə söyləyirlər? Buyurun.
Mərkəzləşdirilmiş stres sistemidir. Belə bilirəm ki, bu yəni bacaları təmizləmək lazımdır. Peşdən istifadə edirik də bacaları təmizləyirik. Evi istiləşdiririk qazla, sobalarını təmizləyirik. Qaz yanandan sonra pəncərə açıq qoyuruq, biz qazın zəhəri çıxsın evdən. Biz ümumiyyətlə kombidən istifadə edirik, o dəm qazı olandan istifadə etmirik. Kombimiz şu an sıfır olduğuna görə hər hansı bir təhlükə gözətmiyoruz. Heç bir məlumatım yoxdur peçlər barəsində. Ancaq biz evdə kombi sistemindən istifadə etdiyimiz üçün xəbərim yoxdur. Mən yataqxanada yaşayıram, biz onu elektriklə qızdırırıq. Kombi sistemindən istifadə edirik. Dəm qazı elə bir şeydir ki, o gözə görünmür də, hiss olunmur. Bir də görürsən ki, adama təsirini göstərir. Ona görə də o kombinin, o bacaların, o hava çəkən dəm qazının qarşı alması, onları təmiz sağlamaq lazımdır. Onlara diqqət eləmək lazımdır ki, bu dəm qazından uzaq düşmək lazımdır. Biz vətəndaşlar dinlədik, Elmar müəllim. Belə baxanda yetərincə məlumat var, amma ən çox anladığımız kimi bu təhlükəsizlik qaydalara və ya dəm qazı təhlükəsi, kombi sistemi və ya istilik sistemlərinin qazanxanalarına çalışan istilik sistemləri olan binalarda, evlərdə yəni baş vermir. Demək ki, onda biz hansı nəticəyə gəlir? O nəticəyə gəlir ki, misal üçün, bizim kəndlərimiz var. Bax, o kəndlərdə vəziyyət necədir? Bəli, insanların ümumi bilikləri, ümumi məlumatları... Yəni, böyük şəhərlərdə artıq bu təhlükəsiz sistemlər var, insanlar da artıq bilirlər və riayət edirlər bu qaydalara. Bəli, ümumi məlumatları var. Qeyd edeyim, ictimai yaşayan müəssisələridir, ictimai binalardır, xəstəxana, məktəb və s. bu kimi yerlərdə qaz təchizatı varsa, qaz təchizatına cavabdeh məsul şəxslər olur. Yəni, olmalıdır. Ancaq bu, fərqli evlərə gələndə isə münasibət fərqlidir. Yəni, fərqli evlərdə isə istehlakçı artıq evindəki qaz təsərrüfatının təhlükəsinə görə birbaşa cavabdeh məsul şəxsdir. Yəni, burada digər bir məsələ isə, əgər bayaqları sadaladığım standartlara cavab verən qaz sobaları, qaz sobalarının təbii ki, standartlara cavab verən təhlükəsiz istismarı və evdə görüləcək təhlükəsiz tədbirləri ki, havalandırmanın olması, qaz cihazlarının düzgün yerdə olması, dəm qazının aşkar edən detektorunun olması. Heç olmasa bu, əslində bu üçü də olmalıdır, amma heç olmasa bu üçündən biri olsun. Təbii ki, bu üçündən biri olarsa, bu dəm qazından bunun zərərini insan çəkməz. Yəni, çəkərsə daha az zərərlə qurtulmuş olar. Ancaq biri də var ki, həm standartlara cavab verməyən qaz sobası istifadə olunur, həm onun kənar müdaxilə olunub, onun düzgün istismar olunmur, həm də evdə heç bir təhlükəsiz tədbirləri görülməyib, havalandırma yoxdur, detektor yoxdur. Artıq bu faciə qaçılmazdır. Aydındır. Bizim telefon xəttində daha bir tamaşaçımız var, Səidə Məmmədova var. Səidə xanım, eşidirik sizi. Alo. Buyurun, Səidə xanım. Salam. Salam, Ülfət xanım. Sizə və yaradıcı heyətinizə təşəkkürümüzü bildiririk ki, belə aktual bir məsələni qaldırmışsınız. Həm maarifləndirmə baxımından, eyni zamanda bilirsiniz, bizi narahat edir, qarşıdan qış gəlir, hər bir vətəndaşı narahat edir ki, bu yıl evlərin isinməsi, mənzillərin isinməsi nə dərəcədədir? Çox təşəkkür edirik. Elmar bəyə əvvəl bir sual ünvanlamaq istərdim. Sağ olun, çox maarifləndirici məsləhətlər verdi, çox gözəl. Amma bir məsələ var. 70-80-ci illərdə bu qədər müasir avadanlıqlar yox idi, istismar avadanlıqları. Bu qədər ehtiyat tədbirləri görülmürdü. Ancaq insanların özlərinin qüsur qaydada hazırladıqları sobalardan istifadə olunurdu. O qədər avadanlıqlar da mükəmməl deyildi, amma bu qədər ölüm halları da yox idi, bu qədər qəzalar da yox idi. Bu birinci sualım Elmar bəyədir və ikinci sualım da evlərin, mənzillərin isidməsi ilə bağlıdır. Sovet standartlarına uyğun olaraq əvvəlki illərdə, deməli, noyabrın 15-i istilik verilirdi mənzillərə, binalara. Və aprelin 15-i deyandırılırdı. Amma indi iqlim şəraitidir. Bir də görürsünüz, noyabrın 15-inə qədər elə hava soyuq olur ki, desabr və digər aylarda o cür soyuqlar olmur. Amma əksinə, apreldə də bir də görürsünüz ki, aprelin 15-indən sonra havalar soyuyur. Havalar soyuyur, bəli, kəskinləşir. Mənzillərin isinməsində problem yaranır. Yəni, bunu hava şəraitindən uyğunlaşdırıb
istiliğin verilmesi və kəsilməsini həll etmək olmazmı? Bu yəqin ki, Xəqani müəllimə daha çox ünvanlanacaq. Təşəkkür edirəm sizə, Səidə xan. Ona gəlin bir, Elman müəllim, əslində maraqlı məqama toxudum. Öncə sizin fikrinizi bilmək istəyərdim bununla bağlı. Demək, qeyd edeyim ki, Sovetlər vaxtında bütün belə deyək, Sovet ölkələrinə qaz cihazları demək olar ki, Azərbaycandan gedib. Yəni, onun istehsalı olan müəssisə Azərbaycanda olub. Və o qaz cihazlarının bütün o ölkələrə tədarükü, yəni Azərbaycandan olub. Yəni, həmən qaz cihazları da bütün standartlara, normalara cavab verib. Ancaq digər bir məsələ, indi evlərin plastik qapı pəncərələr, hamı evlərini bağlı saxlayır. Yəni, standartlara cavab verməyən bu vaxt İran peşləri var idi mi o vaxtı? Yox idi. Var idi mi evlərdə hamısında nəfəsliklər, yəni bu cür təhlükəsizlik? Yəni o vaxtı da olub. Sadəcə indi varsa statistika göstərmək olar ki, o vaxtı da bu kimi hallar. İndi bir məqam da var, Elmar Məlim. O dövrdə informasiya axını bu qədər güclü və sürətli getmirdi. İndi informasiya dövründə yaşayırıq. Biz bəlkə də hadisələr siz demişkən baş verirdi, amma indi biz bunu daha açıq aydın belə bilirik. Təbii ki, hadisənin baş verməsi, yəni belə deyək, dəm qazının nədən yarandığını insanlar bilsələr, yəni nədən, baxın, dəm qazı yanma prosesi düzgün getmədikdə yaranır. Yəni, əgər bu qaz sobası standarta cavab, insan baxanda haradan bilsin bu standarta cavab verir yoxsa yox. Təbii ki, bunu bazardan alır. Bazardan alanda bunun uyğunluq sertifikatını tələb eləməlidir. Baxsın, bu hansı ölkədə istehsalınıb uyğunluq sertifikatı. Hər bir qaz cihazının özünün işçi təzyiqi var. Yəni, o təzyiq uyğundurmu? Yəni, bizi bunu gətirən hansı şirkətdir? Bəlkə də hansısa bir burada, belə deyək, sexlərdə düzəlir üstünə bir... Yəni, bu cür olur. Yəni, daha çox özləri hansısa bir ustaya müqayisə edir, düzəlir, gətirir. Həm də, belə deyək, Sovet dövründə Sovet evləri ki, var idi. Hamısında mütləq hamam otaqlarında elə nəfəslik də var idi, qapılarında dəlik də var idi. Amma yenə də hadisə olanda, yəni, olur. Düzdürmü? Bəli, təbii ki, hadisədən heç kəs sığortalanmıyor. Ancaq mütləq ki, önləyici tədbirlər görmək lazımdır. Standartlara cavab verməyən, kustar üsulla hazırlanan, qaz sobalanan cihazlarına istifadə etmək lazımdır. Yəni, burada əslində qaydalar çox konkret və çox aydındır hamımız üçün, düzdür mü? Xəqan müəllim, bax, sizə də aid bir sual verildi. Misal üçün, nə vaxt qış mövsümü başlar, amma bizdə həqiqətən də Azərbaycanda da biz o iqlim dəyişikliyini müşahidə edirik. Bəzə görürük ki, qış aylarında hava daha rahat, daha belə isti keçir, amma misal üçün, aprel ayında, mart ayında havalar soyur. Bax, onda bu zaman biz necə elə evləri istitməklə bağlı problemlərimiz yaşanır, axı xanım haqlıdır. Mən qeyd etdiyim kimi, mövcud qanunvericiliyə uyğun olaraq Bakı şəhərində və Dəniz kənarı rayonlarda, Aran rayonlarında noyabr 15-dən başlayır, dağ rayonlarında isə nisbətən soyuq ərazilərdə noyabrın 1-dən başlayır. Amma buna baxmayaraq, inkişaf etmiş ölkələrin, beynəlxalq ölkələr, digər respublikaların təcrübələri öyrənilir. Mən bir nüansı qeyd edeyim ki, pandemiya dövründə aprel ayının 15-də biz dayandırmalı idik sistemi, amma aprel ayının 26-sına qədər mövsüm davam elədi. Yəni, təcrübədə belə hallar var. Amma Bakı şəhərində gördüyümüz kimi o qədər də çox soyuq keçmir. Əgər havalar kəskin soyuq olarsa, bununla bağlı müvafiq qərar qəbul oluna bilər. Aydındır. Mən sual verəcəm, amma istərdim ki, Teymur müəlliməm, siz fikrinizi söyləsəm də ki, Eldar müəllim, siz də biz bayaq dedik ki, misal üçün, şəhərlərdə bu təhlükəsizlik haradasa qorunur, çünki istilik sistemləri ilə çalışan, qazanxanalarla çalışan istilik sistemləri var və ya tutam ki, kombilərə bəyək biz vətəndaşlar da o sorğuda iştirak edəndə, onlar söylədilər, kombi sistemi deyə biz haradasa qorunmuş olur. Amma bir də var kənd evlərimiz, kəndlərimiz var. Birincisi, onların qazlaşdırılması necə həyata keçirilir və bu qazlaşdırılma həyata keçirilər. Ümumiyyətlə, onlarla da mariflendirmə işləri aparılır mı? Orada yəqin ki, kombi sistemi yoxdur, düzdürmü? Aydınlıq gətirməyiniz istəyirəm. Yox, yox, regionlarda da kombi sisteminin artıq istifadə olunur, geniş istifadə olunur. Ümumiyyətlə, qazlaşdırma işləri aparılır, yəni bizim qanunvericiliyimiz də bunu tələb eləyir. Yalnız müvafiq sahədə xüsusi lisensiyası olan podratçı təşkilatlar tərəfindən. Bu həm küçə xətlərinin çəkilməsindən söhbət gedir, həm mənzil daxili xətlərinin çəkilməsindən söhbət gedir. Əsas problem nədən ibarətdir? Yəni, bu qaz çəkilişi baş verdikdən sonra, yəni vətəndaşlar tərəfindən sonraki dövrdə müəyyən qustar üsullarla, yəni çəkilmiş qaz xətlərinə hər hansı bir müdaxilələr, qaz cihazlarının yerini dəyişdirilməsi, yəni bunlar da əlbəttə ki, təhlükəli vəziyyətə gətirib çıxardır. Əlbəttə ki, şəhərlə regionları biz müqayisə etsək və görərik ki, regionlarda qustar üsulla hazırlanmış cihazlardan daha geniş istifadə olunur, nəinki şəhərlərdə. Şəhərlərdə, belə deyək ki, insanlar daha marifləndirilmişdilər, daha da təlimatlandırılırlar, daha da bilgilidirlər.
bu həm sosial şəbəkələrdən daha geniş istifadə olunur deyə, yəni onların bilgiləri daha çoxdur deyə bu məsələyə daha bir belə deyək də yönəmdən yanaşılır. Amma regionlarda bəli bu problem hələ ki qalır. İndi ümid edirik ki, yəni ki vətəndaşlarımız sizin bu verilişinizdən də belə deyək də bəhrələnərək daha diqqətlə yanaşacaqlar bu məsələyə. Elə məli, yəqin ki bu sahədə bizim müfəttişlərimiz də fəaliyyətini gücləndirərlər məhz bu regionlarla bağlı. Öncə onu qeyd edeyim ki, yəni əhalidə tərəfindən qazdan istifadə Fövqəladə Hallar Nazirliyinin nəzarət obyektləri deyil. Yəni bu məişətdə qazdan istifadə olduğu üçün bura birbaşa olaraq həmin qaz paylayıcı, istehlakçı arasında olan münasibətləri tənzimləyən qazdan istifadə qaydaları əsasən tənzimlənir və orada həm istehlakçının, həm də paylayıcının vəzifələri və üzərinə üçün öhdəliklər göstərilib. Amma ikinci tərəfdən Teymur müəllimin dediklərini mən də qoşularaq, məhz sizin verdiyiniz sual ki, şəhər və kənddə yaranan bu fərq nə ilə qədərdir? Doğrudan da bugün bölgələrimizdə qapalı yanma kameralı kombinə edilmiş istilik generatorlarını tətbiq etmək biraz çətindir. Çünki daimi işıq və təzyiqli suyun olması bu mütləq tərəfdir. Bunu təmin etmək mümkün olmadığı halda, hər halda minimum şərtlər təmin edilməlidir. İstilik generatorlarının əvəzində istilik sobalarının tətbiq olması, kalorifirlərin tətbiq olması, ancaq o cihazların tətbiq olması olmalıdır ki, o cihazlar tətbiq olmalıdır ki, onlarda təhlükəsizlik cihazları nəzərdə tutulmuş olsun. Və həmin o cihazların yerləşdirildiyi otaqlar daima havalandırılmış olsun. Gecə yatarkən qazı yanar şəkildə saxlamaq qəti qadağandır. Olmaz. Çünki o cihazlar istənilən halda, əgər təhlükəsizlik tələbləri hər hansı bir xarici təsirindən pozulmuş olarsa, mütləq şəkildə orada qazın sönməsinə və yaxud da yanmış qazların içəri daxil olma şərait yaranacaq. Ona görə də burada sırf istehlakçılar öz həyatlarına, taleyələrinə biganə qalmamalıdır. İstənilən halda yenə də gəlir, yəni əsas o, belə deyək də, məsuliyyət istehlakçının boynuna düşür. Buyurun, Elmar müəllim. İndi biz burada dəm qazıyla bağlı qaz cihazlarına dair olan belə deyə yanaşmanı deyirik. Ancaq bunu tək qaz cihazlarına belə deyə sırf qazla bağlı yox. Odun peçi də belə yananda. Dəm qazı yarada bilərmi? Bəli, o odun peçi də belə yananda əgər havalandırması yoxdursa və yaxud da maşın bir qapalı mühitdə işləyir, mühərriki işləyir, orada belə insan olduqda, o da insanın həyatı üçün görür nə qədər təhlükəlidir, hətta sonu lap pis belə deyə qutara bilir. Yəni, burada məqsəd nədir? Yanmış qaz atmosferə getməlidir. Yəni, insanın nəfəs orqanları vasitəsilə daxilindən nüfuz eləyərsə, əlbəttə ki, bu insanın həyatı üçün böyük təhlükə yaradır. Yanmış qazlar mütləq borular vasitəsilə xaricə getməlidir. Yəni, insanlar həmən qapalı belə deyə, otaqda, qapalı mühitdə olmalıdır. Bu, qaza da aiddir, odun sobalarına aiddir, avtomobilin mühərikinə də aiddir. Baxın, nə qədər bədbəxt hadisə işləyir. Avtomobil qarajda saxlanılıb, maşın işləyir vəziyyətdə mühərriki. İnsan boğulub, baxın. Yəni, ona görə yanaşma... Yanma prosesi pozulur, pozulduğu üçün dəm qazı mələk. Yanaşma, yanma prosesi. Gəlsən, ayrılan qaz atmosferə çıxmalıdır. Yəni, qapalı qala bilməz. Bizdən tələb olunan şey budur, düzdürmü? Bizim telefon xəttində daha bir tamaşaçımız var, Şahin Muradov. Şahin bəy, eşidirik sizi. Bəli. Salam, əvəkən. Salam. Sualınız var, deyəsən, qonaqlarınız. Sualım var, qazıları, ekspertlərə. Mütəxəssislərə. Birinci, onu demək istəyirəm ki, mədəndən çıxan qazı abonentlərə vermək olmaz. Bu bir. İkincisi, deməli, Şah Dənizdən, Nəriman Neftdən qaz kəməri qaz emalı zavoduna gəlir. Orada təmizlənilir həmən qaz. Ondan sonra həmən qaz gedir Qaradağın yeraltı qaz anbarına. Ondan sonra bu noyabr ayı orada sizməni açılır qış vaxtı bir dəqiqə Teymur müəllim, siz cavab verərdiniz qonağımıza zəhmət deyilsə, buyurun yəni istehlakçılara qeyd etdiyimiz kimi verilən təbii qaz yəni qüvvədə olan standartlara tam uyğundur
dinləyicimiz o qeyd etdiyi ki, mədən qazlarına söhbət gedir. O mədən qazları daxil olur bizim qaz paylayıcı stansiyalara və qaz paylayıcı stansiyalarda separasiya və sonrakı təmizlənmə prosesi gedir. Yəni vətəndaşlarımız tam əmin ola bilərlər ki, yəni, bu vasitə cihazlara verilən, bəli, cihazlara verilən təbii qaz standartlara tam uyğundur. Tamamilə tənzimlər. Və bir maraqlı da məqam var. Məsələn, biz indi müxtəlif o məqamlara toxunduq. Tutalım ki, bəzi evlər var ki, orada qaz balonlarından hələ də istifadə edirlər və ya tutalım ki, qaz balonunu maşında harasa bir uzun bir yolda özlərinə aparırlar. Bax, bu zamanda axı maye qazdırsa onun bir təhlükəsi mütləq var. Düzdürmü Teymur müəllim? Həm sizin, həm Eldar müəllim sizin cavabınızı eşitmək istəyərdim. Bəli, maye qaz üzü bizim spesifik aidiyyəti yoxdur, amma siz qeyd etdiyiniz kimi, bəli, hətta Bakı şəhərində də yeni tikilən binalarda da hətta maye qaz, hansı ki təbii qazla təmin olunmur, onlarda da maye qazdan istifadə olunur. Maye... Yeni tikili binalarda yəqin o zaman istifadə olunur ki, hələ ki qazla təmin edilmir. Hələ ki təbii qaz binaya verilmir, müvəqqəti bir çıxış yolu kimi ondan istifadə edirlər. O da əlbəttə ki təhlükəlidir. Nə məna təhlükəlidir? Yəni təhlükəsiz normalarına riayət olunması əlbəttə ki təhlükəlidir. Həm balonların saxlanması normalara uyğun olmalıdır, ondan istifadə. Eyni zamanda o cihaz ki qurulur, misal üçün isidici sobadır, ya hansı fərz elə kombidir, əlbəttə ki onun farsunkası həmən o maye qazın istifadəsi üçün ona uyğun olmalıdır. Elmar müəllim, sizin deyəsən. Bu qaz balonlarına gəlincə, bu qaz balonları ümumiyyətlə çox təhlükəlidir, hətta dəhşətli təhlükəlidir. Çünki nəzərə almaq lazım, bu cür qaz balonların istehsal edən bir müəssisə yoxdur. Yəni, bu qaz balonları 30, 40, 50 il bundan belə deyək, qabaq qalanlar, istismar müddəti bitmiş, hansısa ki, sonradan restorasiya olmuş, müəyyən belə deyək də sertifikasiyası olmayan müəssisə tərəfindən. Daha sonra buna satışı həyata keçirilir, insanlar bunu mülkü maşında alırlar, aparırlar. Ancaq burada bu məsələ, bu istismara yararsız qaz balonu harada utilizasiya olmalıdır? Yəni, bununbunun üçün hansısa bir quruma bununla bağlı bir belə deyək, səlahiyyət verilməyib. Yəni, heç bir qurum bunu, yaxşı, proses bu cürdür. Vətəndaş bundan istifadə edir, gəlib aşkar olunur, bunu vətəndaş ilə götürüb buradan uzaqlaşdır. Vətəndaş bunu yenə də öz şəxsi maşınında hara veriləcək yer məlum deyil. Ona görə bunun üçün ayrıca poligon ayrılmalıdır. Bunlar siyahıya alınmalıdır, həmən poligona aparılıb. Demək, sistemləşdirilməlidir. Əlbəttə sistemləşdirilib. Amma bu cür qaz balonuna partlaması 100 min ton zərbə qüvvəsi deməkdir. Yəni, dağıdıcılığı olduqca dəhşətlidir. Yəni, ona görə bu balonların ümumiyyətlə istifadəsi, yəni buna texniki servizi göstərən bir rəsmi sertifikasiyası olan müəssisə belə yoxdur. Gəlir, başı çıxan adam baxır reduktoruna, şlanqına qaydasında özü hansısa bir belə deyək, avadanlığın qurğusunu və yaxud da özü düzəldib, qoyur üstünə gedir. Axı, bu həmən normaya cavab vermir, yoxdur. Çünki elə bir, belə bir standart yoxdur. Bəli. Ona görə bunun hamısı belə deyək, pərakəndə şəkildə istifadə olunur. Ona görə olduqca təhlükəlidir. Eldar müəllim, baxın, indi bir çox belə deyək də, bir neçə mərtəbəli binalar var, 5 mərtəbəli binalar var ki, tam ki, onların birinci mərtəbəsində müəyyən obyektlər, belə deyək, fəaliyyət göstərirlər. Və hətta biz belə bir hadisənin şahidi olmuşduq, qaz balonunun partlaması nəticəsində, yəni nə qədər insan orada həlak olmuşdu və yaralanmışdı. Ümumiyyətlə, bununla bağlı nəzarət necə keçirilir həyata? Çox sağ olun ki, məhz maye qazının istifadəsinə də fikir bildirdiniz. Və doğrudan da maye qazının fərdi balon qurğusu şəklində istifadəsi deyilən bir termini var. Yəni, istehlakçılar tərəfindən maye qazı balonlarda, qaz doldurma məntəqələrində dolduraraq gətirir, fərdi evlərində, obyektlərində istifadə etmək üsuludur bu. Təbii qazla müqayisədə maye qazı, həmin mayeləşdirilmiş karbohidrogen qazlardır ki, o daha təhlükəlidir. Çünki təbii qaz havadan yüngüldür, xaric olan kimi atmosferə özü yol axtarır çıxmağa, amma mayeləşdirilmiş qaz havadan təxminən 2 dəfə ağır olduğu üçün yalnız otağın boş aşağı yerlərə, çuxurlara dolur, aşağı təbəqələrdə qalır. Bu da təhlükənin gizlənib qalmasına şərait yaradır. Amma heç də İlman müəllim dediyi kimi, elə də ölkəmizdə maye qazının tədbiqi istifadəsi elə bir nəzarətsiz formada deyil. Maye qaz balonlarının doldurulma prosesi birbaşa bu balonları doldurmaq üçün təyin olunmuş məntəqələrdə həyata keçir. Bunun üçün... Onda elə çıxır ki, məntəqələr var. Bəli, bunun üçün Respublikada əvvəllər dövlətin qurumu kimi fəaliyyət göstərmiş, sonradan səhmdar cəmiyyət çevrilmiş, məişət maya qaz tipli qapalı səhmdar cəmiyyət var. O birbaşa vətəndaşlara, istehlakçılara maya qazın balonlarla doldurulan satışını həyata keçirir. Amma əfsuslar olsun ki, bugün yenə istehlakçılarımız bu məsuliyyəti özlərində hiss etdirmədən
özləri fərdi şəkildə bazardan balonlar alaraq təyinatı yol verilməyən müəyyən obyektlərdə qazın dolduraraq evlərinə gətirirlər. Yəni bu qaz balonlarının həm nəqliyyat vasitəsilə daşınaraq şəhər içərisində təhlükəli bir şərait yaradılar. Eyni zamanda həmin o balonların texniki vəziyyəti təhlil olunmadan, çünki təyinatı üzrə olmayan qurum onu təyin eləmək iqtidarında deyil. Amma müvafiq qurum ki var, o balonları yoxlamadan keçirdikdən sonra onlara dolum əməliyyatı yerinə yetirir. Bu günlər doğrudan da Respublikada müəyyən sayda balonlar var ki, onlar Sovetlər dövründən qalmış balonlardır və bununla əlaqədar dövlət tərəfindən də müəyyən işlər görülmüş. Fövqəladə Hallar Nazirliyinin birgə fəaliyyəti nəticəsində həmin o maye qazın satışına həyata keçirən qurumlarla birgə iş görülmüş. Respublikaya yeni növ balonlar, kompozit tipli balonlar, hansı ki müəyyən alovun içərisində atılsa da onlara hər hansı bir zərbə dəysiz, onlarda partlayış hadisəsi baş vermir. Kompozit tipli balonların və üzərində qorucu klapanı olan balonların ölkəyə gətirilir və istehlakçıların istifadəsinə verilməsi təmin olunmuş. Aydındır. Bizim telefon xəttində daha bir tamaşaçımız var. Rüfət Hüseynov. Rüfət Həsənov, özür istəyirəm. Rüfət müəllim, sualınız var mı? Bəli, bəli. Buyurun. Başlayayım müəllim, mən sizə rahat edirəm. Biz birinci qrup Qarabağ əlləm. 2019-cu ildə Nizami Rani İsmətik Sobanzadın üstəsində Cənab Prezident tərəfindən 96 mənzillə təmin olunur. Şəhid ailələri, Qarabağ əlləri bilir. Ara müraciət edirik, qazlaşdırmırlar. İnanın da 80% qaz balonuna ifadə edir. Burada da hamısı əlil. Bir dənə partlayış olsa, Nizami rayonun yarısı yoxa çıxar. Bəli. Sualım budur, təşəkkür edirəm. Təşəkkür edirik. Yəni, problem nə ilə bağlı idi? Problem yenə də qaz balonu ilə problemi. Maye qaz balonları, qanunvericiliklə maye qazdan, yəni istehlakçılar tərəfindən istifadə etməsinə yol verilir balonlar. Bu, əsasən, hündür 2 mərtəbəyə qədər olan yaşayış binalarında, yüksək mərtəbələrdə icazə verilmir. Bu, o demək deyil ki, əgər bu günləri təbii qaz yoxdursa, mütləq şəkildə maye qaz balonundan istifadə etməlidir. Burada vətəndaş özü bu təhlükəni özü seçim edir. Çünki heç bu günləri təbii qaz belədir ki, təbii qazın qaz paylayıcı qurum tərəfindən çatdırılması həyata keçirilir. Amma fərdi balonlar hansı ki istifadə edirlər, maya qaz balonlar, bunları həmin vətəndaşlar, istehlakçılar özləri tapıb gətirib evlərinə tədbiq edirlər. Onlar heç kəs məcbur eləmir. Yəni ki, əgər bu günlə təbii qazdan istifadə olunmayan, təbii qaz verilməyən binalarda mütləq şəkildə elektrikdən istifadə olunmalıdır, bunu nəzərə almalıdır. Və yaxud da əks təqdirdə o binanı tikən MTK orada təbii qazın verilməsini təmin etdirmək. Nüsrət müəllim, sizin bir əlavəniz varmı bununla bağlı? Deməli, balon qazlarının daşınması böyük problemdir. Əvvəl onun ventilinin üstündə qalpaq olmalıdır. Üstündə rezin üzüklər olmalıdır. Orada, deməli, təzyiq 16 atmosferdən çoxdur. Onun istiliyi terörtmə qabiliyyəti, deməli, 23-24 min kilokaloridir. Bir kub metr yananda. Amma təbii qazın ki, 8500. Onun deməli, neçə dəfə artıqdır. O partlayanda, yəqin restoran yadınıza düşürürlər, partlaş olmuşdur. Bəli, biz elə o məqamı xatırlatdıq. Demək ilə gəlir ki, o qadağan olmalıdır. Çünki 30 ildir, 40 ildir bizdə təzə balonlar gəlmir. Köhnə balonlar da istifadəyə yararlılığını yoxlamaq üçün kipliyə və möhkəmliyə yoxlanmalıdır. Vaxt aşır və üstünə krema vurulmalıdır ki, bu istismara yararlıdır. Və mən çox istəyərdim ki, yanacaq doldurma məntəqələrinə göstəriş versinlər ki, bu işlər olmasa, yəni o tarirov qazadı olmasa, o balonları doldurmasınlar. Aydındır. İkinci bir, mənim bir əlavəm var yoldaşıların sözlərinə. O da deyir ki, maniyə olacaq, maniyə olacaq. Bəli. 6 aydan bir, yox, ildə bir dəfə. Əvvəla bu xəstə deyir ki, maniyə edirsən. Onun adını qoymaq lazımdır, profilaktik xidmət. Siz xanım kimi nə bilirsən ki, orada saploya zibil düşüb, düşməyib, yanacaq. Yəni, profilaktik xidmət göstərilməli, belə demək. Profilaktik xidmət özdə ildə bir dəfə yox, iki dəfə. Çünki ildə iki dəfə temperatura dəyişir, bir qışda, bir yayda. Siz də fizikadan bilirsiniz ki, bəzi cismlər
sizden gençler soyuqdan yığışır. Bu yerdəyişmə vaxtı ola bilər ki, sızma olsun. Aydındır. Temur müəllim, baxın, biz bayağı bir məqama yenə də toxunduq. Dedik ki, misal üçün, 5 mərtəbəli binalar var ki, tonqi 1-ci mərtəbəsində obyektlər fəaliyyət göstərir və orada qaz balonundan istifadə edir. Əgər bina özü, misal üçün, qazla təmin olunubsa, obyektlərdə, misal üçün, fəaliyyət göstərmə obyektdə qaz balonundan istifadə nə dərəcədə vacibdir? Və ya bu qanunsuzluqdurmu, yəni qeyri-qanun mu istifadə olunur? Buyurun. Ümumiyyətlə, deməli, yaşayış binalarının altında birinci mərtəbəsində belə deyək, yerləşən qeyri-yaşayış sahəsində təbii qazdan yalnız isitmə sistemi üçün istifadə oluna bilər və bu cihaz yəni, binadan kənarda yerləşdirilməlidir. Əgər hansısa bir hal baş verirsə, həm bu maya qazdan istifadə, qeyri-yaşayış obyektlərinə söhbət gedir. Əlbəttə ki, bu qeyri-qanuni hallardır və bunlarla da həm Fövqəllər Nazirliyi, həm Azərqaz İstehsalat Birliyi öz səlahiyyətləri çərçivəsində əlbəttə ki, mübarizə aparılır. Hörmətli tamaşaçılar, bizim verilişimizin bitməsinə çox az bir zaman qalıb və mən istəyərdim ki, mütləq hər birinizdən bir tövsiyə eşidək vətəndaşlarımıza. Təbii ki, əgər biz yenidirik, bayaqdan biz nə qədər müzakirə ediriksə, yenə də məsuliyyət gəlir, qaz istehlakçısının özünün üzərinə düşür. Buyurun, Xəqan Mərmələ, sizdən başlayaq. Mən qeyd edim ki, dəyərli mütəxəssislərimiz çox düzgün qeyd elədi. Burada texniki təhlükəsizlik qaydalarından danışıldı. Mən demək istəyirəm ki, bu qaydaların hər birinə mütləq şəkildə əməl olunmalıdır. Hadisələrin əksəriyyəti istehlakçılar tərəfindən texniki təhlükəsizlik qaydalarına düzgün əməl olunmaması və istismar qaydalarının pozulması nəticəsində baş verir. Ona görə də mütləq bütün qeyd olunan texniki təhlükəsizlik qaydalarına istehlakçılar tərəfindən mütləq qayda əməl olunmalıdır. Bəli, buyurun Eldar müəllim. Mən də özümü vətəndaşlarımıza tutub qeyd edirəm ki, bu cür yaradılan şəraitlərdən, maarifləndirmədən istifadə etsinlər. Doğrudan da təhlükəsizliyimizə biganə yanaşmayaq, öz həyatımızın qayğısını özümüz çəkək. Buyurun. Mən də həmkarlarımıza yenə qoşuluram və dinləyicilərimizdən, vətəndaşlarımızdan xahiş edirik ki, qazdan istifadə qaydalarına, texniki təhlükəsizlik qaydalarına ciddi riayət eləsinlər və həmişə yadda saxlasınlar ki, onların ən dəyərli, onlar üçün onların həyatıdır. Nüsrət müəllim, tövsiyənizi eşitmək istəyirəm. Mən abanın sizə deyərdim ki, açıq odluqla yanan sobaların yanında uzun müddət oturmasınlar, yatmasınlar. Sonra onu yanlı qoyub, Şəna bazara getməsinlər, televizora baxmasınlar. Yəni nəzarətsiz buraxmasınlar. O nəzarətsiz qalmasın. Qaz açıq odunla yananda onu dəm qazından başqa maddələr dair, radon maddəsi dair, o da radioaktiv maddədir. Uzun müddət onu açıq odunla yanmaq olmaz, yandırmaq olmaz. Bir də portuşkalar açıq olsun, pəncərə gözlüyü açıq olsun ki, yanan qaz heç olmadan geçsin bayraq. Xörək pişirəndə, çay qoyub, işimizi qutaran kimi söndürün. Hətta yatanda o yuxarıda kontrol vintil var. Onu da bağlayın. Aydındır. Çox sağ olun. Elmar müəllim, siz? Bədbəxt hadisə baş verdi, xəbərini eşitmək acıdır. Ancaq onu yaşamaq ondan da acıdır, ondan da ağırdır. Ona görə təhlükəsizlik qaydana riayət olunsun ki, bu cür bədbəxt hadisə ilə işim qarşılaşmasın. Mən hər birinizə təşəkkürümü bildirirəm və düşünürəm ki, həqiqətən də bugün verilişimizlə tamaşaçılarımızın bir daha maariflənməsinə xidmət etdi və mütəmadi olaraq biz bu tipli maarifləndirmə işlərini və təbliğatımızı aparacaq. Mən vətəndaşlarımıza müraciət etmək istəyərdim. Hər birimiz təhlükəsizlik qaydalarını mütləq bilməliyik və bilməklə yanaşa həm də buna riayət etməliyik, hörmətli tamaşaçılar. Çünki yenə də baxırıq ki, nə qədər də müzakirə etsək mövzunu, məsuliyyət ilk növbədə bizim öz üzərimizə düşür. Və təbii ki, qaydalara biganəlik bizim həyatımıza çox böyük bir təhlükədir. Salamat qalın.